Salam, hər vaxtınız xeyir olsun. Ataların belə bir məsəli var. 40-ında öyrənən görəndə atalar. Bəlkə də bizlərin ən böyük problemi öyrənmək qabiliyyətinə malik olub, amma öyrənmək istəməməyimizdir. Bir əsrə yaxın yaşları olan nazirlərimizi isə bizə sveç kimi təqdim edirlər. Zalımın oğlu, bu çaxır deyil ki, qaldıqca dada gəlsin. Bunların üstündən bir saat ötdükcə fələyin çərxi də dönür. Götürək elə təzə baş nazirimizi. Sizi təbrik etməyə vaxtım olmamışdı. Mövzu sizdən düşmüşkən, yeni vəzifənizi də təbrik edirəm, Noruz müəllim. Heç olmaya, qoyaydınız təptəzə vəzifənizin bir qırxı çıxaydı da. Sarafat deyili, dünyanın hər bir tərəfini görmüşsünüz. İndi də ciddi bir post tutursunuz. Amma rica edirəm, məndən incimin. Bir bayraq tuta bilmirsiniz. Bizim yeni baş nazirimizdən çoxlu gözləntilərimiz var axı. Köhnə başına daş nazirimizin də edə bilmədiklərini, sizin edəcəyinizi, həyata keçirəcəyinizi düşünürük. Hamam hamam işində, xəlvir saman içində, dəvə dəlləkliyə ilə, köhnə hamam içində. Belə, mövzunu dəyişək. Keçək bugünün mövzusuna. Bu, ötən günün mövzusuydu. Ona görə ki, yazmağa vaxtım olmamışdı. Bizim mətbuatımızı bu günə qoyan Həsən ağanın adamlarıdır. Biraz bizim boynumuza minirlər, sonra bizim boynumuzdan düşürlər. Nəşriyyatın qabağında saxladıqları AA seriyalı 150 minlik avtomobillərinə minib gedirlər. Reketlik deyirsən onlarda, şantaj deyirsən onlarda, mətbuat adı çəkiləndə isə Həsən ağa onlara istinad edir. İndi bir topa həyasız qələm sahiblərini də salıblar ortaya ki, 3 il əvvəl Rüstəm İbrahim Bəyovun çəkdiyi filmdə ermənilərin müsbət rol kimi göstəriblərmiş. Açığı mən bu filmə baxmamışam. Baxmağı fikirləşirdim, amma baxmayacam. Ona görə baxmayacam ki, xəmiri şərəflə, ləyaqətlə yoğulan mənim bu sahədə ustad dediklərim, xəmiri sözlə bir az da yayım, qələmini 150 kvadrat metrə satmayan müəllimlərim bu filmdə elə bir şeyin olmadığını dönə-dönə qeyd edirlər. Bir də, erməni söhbətini edəcək axırıncı şəxslər sizlərsiniz. Gördüyünüz işlərin %90% onların xeyrinə deyilmi məyər? Vallahi iyrənirəm. Dünən gəlib məndən imdad umub verilişimə çıxmağı xahiş edən, bugün nələrlə razılaşıb sustuqlarını, mətbuatda at oynatdıqlarını, bu azmış kimi üzümüzə qayıtdıqlarını görəndə İyrənməyəsən, niyəsən axı? Bilirsən, mən Həsən ağanın qohumuyum. Doğrudan Həsən ağanın qohumusan? Doğrudan. Sən Allah, Həsən ağanın qohumusan? Valla, Həsən ağanın qohumuyum. Sən Həzrət Abbas, Həsən ağanın qohumusan? Həzrət Abbas haqqı Həsən ağanın qohumuyum. Deyilən, sən öl Həsən ağanın adamıyım. Sən öl Həsən ağanın adamıyım. Onda gəlməyin boynuma.